Sumqayıt şəhərində 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə tədbir təşkil olunub. Sumqayıt Dövlət Dram Teatrında keçirilən tədbirdə Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov, şəhid ailələri və şəhərin ictimai-siyasi həyatında fərqlənən qadınlar iştirak edib. Zakir Fərəcov 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə tədbir iştirakçılarını və onların simasında şəhərin bütün qadınlarını təbrik edərək xoş arzularını çatdırıb. İcra Hakimiyyətinin başçısı bildirib ki, Azərbaycan qadınları tarixin bütün mərhələlərində qəhrəmanlıq, fəallıq nümunəsi göstərib, öz milli xüsusiyyətlərini, sədaqətliliyini, ülvi, ali hisslərini qoruyub, saxlayıb. Vurğulanıb ki, ölkəmizin iqtisadi və siyasi inkişafı, Azərbaycan qadınlarının özünü reallaşdırması, eləcə də ictimai həyatın bütün sahələrində aktiv iştirakı üçün imkanlar yaradır. Çıxış edən xanımlar göstərilən diqqət və qayğıdan razı qaldıqlarını bildiriblər və Əlamətdar Gün münasibəti ilə bütün qadınları təbrik ediblər. Sonra Zakir Fərəcov bir qrup qadına fəxri fərmanlar və hədiyyələr təqdim edib. Sumqayıt Şəhər İcra Hakimiyyətinin inzibati binasında da qadınlar təbrik olunub. Zakir Fərəcov bildirib ki, Sumqayıtın sosial-iqtisadi inkişafında və ictimai həyatında şəhər qadınlarının əməyi çox böyükdür. Respublikamızın hər yerində olduğu kimi, Sumqayıt şəhərində də qadınlar ictimai-siyasi, mədəni və iqtisadi həyatında fəal iştirak edərək öz töhfələrini verirlər. Daha sonra bir qrup qadına fəxri fərmanlar və hədiyyələr verilib. Qadınlar həyatın mənası, bəzək və əbədi gözəlliyidir. Ülvilik, zəriflik və gözəllik rəmzi olan qadın, ana adı ölkəmizdə həmişə uca tutulub. Azərbaycan qadını bütün dövrlərdə öz istedadı, zəkası, iradəsi və əzmi ilə milli mənəvi dəyərlərimizin qorunub saxlanması və yaşadılmasında müstəsna xidmətlər göstərib. Tariximizin və mədəniyyətimizin neçə-neçə şanlı, parlaq səhifəsi məhz onun adı ilə bağlı olub. Azərbaycan qadını dünyaya bəşəriyyətin mədəni fikir xəzinəsinin incilərini yaradan ədəbi şəxsiyyətlər, görkəmli elm və sənət adamları, tanınmış siyasi xadimlər bəxş edib. Bəşəriyyət tarixində ən əlamətdar günlərdən biri olan 8 mart Beynəlxalq Qadınlar Günü bayram kimi hər il müxtəlif dünya dövlətlərində, eləcə də Respublikamızda təntənəli şəkildə qeyd olunur. Bugün 1975-ci ildən Beynəlxalq Qadınlar Günü olaraq qeyd edilir. Ölkəmizdə dövlət qadın siyasətinin əsasını qoyan ümummilli lider Heydər Əliyev qadın şəxsiyyətinə böyük hörmətlə yanaşıb. Dövlət qadın siyasətinin Prezident İlham Əliyev tərəfindən qətiyyətlə davam etdirilməsi sayəsində Azərbaycan qadınının cəmiyyətdə yeri və nüfuzu daha da artıb. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.